İrəvan qarışı Bakı nə etməlidir Xankəndinə nəzarətin bərpası məqsədi ilə hərəkətə keçməliyik. Aprelin 4-dən başlayaraq Ermənistanda keçmiş siyasi elitanın rəhbərlik etdiyi müxalif qüvvələr Ermənistanın paytaxtında və bölgələrində fasiləsiz aksiyalara başlayıb. Son günlər etirazlar zorakılıq müstəvisinə keçib, xüsusən İrəvanda polislə toqquşmalar nəticəsində yüzlərlə aksiya iştirakçısı saxlanıb. Bu aksiyalar 2018-ci ildə Ermənistanda baş vermiş məxməri inqilabın təkrarlanmasına gətirib çıxara bilərmi? Təhlükəsizlik sahəsi üzrə ekspert İlham İsmail bildirib ki, vaxtı ilə Paşinyanın əyalətdən paytaxta yürüyüş metodundan istifadə edən müxaliflər məxməri inqilaba hələlik nail ola bilməsələr də etirazlar davam edir. Bu aksiyaların tezliklə dayanması gözlənilmir. Bu mitinglər Qarabağ şüarları ilə keçirilsə də əsas hədəf hakimiyyət uğrunda mübarizədir. Etirazlar müharibədən sonra da olmuşdu və həmin vaxt növbədən kənar seçkilər keçirildi, amma Nikolu yıxa bilmədilər. Maraqlı seçkinin ili tamam olmamış müxalifət nədən tənqid ritorikasını dayandırıb istefa sevdasına düşdü. Ekspert qeyd edir ki, hər şey Brüssel görüşündən başladı. Onun sözlərinə görə Avropa İttifaqının iki ölkə arasında sülh müqaviləsinin bağlanması təşəbbüsü moderatorluğu ələ alması Kremlində sadəcə qısqancılıqla deyil, qəzəblə qarşılandı. Bu qəzəbin küləyi bugünlər İrəvanın Fransa meydanında əsdirilir, İsmail vurğuluyor. Rusiyanın tam miqyaslı dəstəklədiyi bu etirazlar Paşinyan hakimiyyətinin devrilməsi ilə nəticələnə bilərmi? Bu sual cavabında ekspert deyir ki, hələlik etiraz edənlərin ən azı kütləvilik baxımından böyük miqyasda olmaması və hakimiyyətin mitingçilərə sərt reaksiyasından bu real görünmür. Üstəlik, Moskvanın təzyiqləri fonunda Paşinyan hakimiyyəti qərblə əlaqələrini bu günlərdə daha da genişləndirib. Xarici İşlər Naziri Ararat Mirzoyanın Vaşinqton səfəri, dövlət katibi Antony Blinkenlə səmimi görüşləri, Viyanada Türkiyə-Ermənistan danışıqlarının növbəti raundunun başlaması göstərir ki, rəsmi İrəvan Moskvanın təzyiqlərinə rəğmən qərblə əlaqələrinə arxa planı atmaq fikrində deyil. Xüsusilə Vaşinqton görüşünü yüksək qiymətləndirən Mirzoyanın sosial şəbəkədə ABŞ dövlət katibi Antony Blinkenlə çox məhsuldar görüş keçirdiyini və ABŞ ilə güclü tərəfdaşlığımızı bir daha təsdiqləyirəm yazması göstərir ki, Rusiyanın təzyiqlərinə baxmayaraq qərblə tərəfdaşlıq etməkdən çəkinmirlər və bunun hakimiyyətlərini də qorumaq iqtidarında olduqları mesajını vermiş olurlar.